Realan obyektivində bu dəfə əlilliyin qiymətləndirilməsi prosesi necə həyata keçirilir, bu barədə danışacağıq. Çalışacağıq ki, 20 dəqiqə ərzində sizi maraqlandıran bütün suallara cavab verə bilək. Ölkəmizdə əlilliyin qiymətləndirilməsi elektron formada, vətəndaş məmur təması olmadan səhiyyə müəssisəsinin sistemə daxil etdiyi göndərişlərdəki məlumatlar əsasında həyata keçirilir. Yəni, çoxumuza məlum olan forma 88 vasitəsilə. Vətəndaş ilk öncə qeydiyyatda olduğu ərazi üzrə dövlət tibb müəssisəsinə yaxınlaşır. Həmin dövlət tibb müəssisəsi tərəfindən vətəndaşın indiyə qədər olan tibbi sənədləri araşdırılır, yeni müayinələr aparılır və əlilliyin təyinatına əsas verən hallar aşkar edilirsə, tibbi sosial ekspertiza müayinəsinə göndərişlərin reyestrinə göndəriş daxil edilir. Göndəriş səhiyyə müəssisəsi tərəfindən, dövlət tibb müəssisəsi tərəfindən imzalandıqdan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin vahid elektron informasiya sisteminə daxil edilir. İnformasiya sisteminə daxil olmuş göndəriş avtomatik olaraq şəxsin kimliyini təsdiq edən birbaşa və dolayısı bütün məlumatlar silinir və adsızlaşdırılmış şəkildə bir neçə komissiyaya bölüşdürülür. Həmin göndəriş komissiyalar tərəfindən ardıcıl olaraq qiymətləndirilir. Qiymətləndirildikdən sonra yekun qərar qəbul edilir. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tərəfindən əlilliyin qiymətləndirilməsi prosesi necə həyata keçirilir sualına bir də əyani şəkildə cavab vermək istəyirəm. Belə ki, Səhiyyə Müəssisəsi tərəfindən tərtib edilən forma 88 tamamilə adsızlaşdırılaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik alt sisteminə daxil edilir. Tibbi Sosial Ekspert Komissiyasının üzvləri tərəfindən həmin sənəd qəbul edilir. Adsızlaşdırılır deyəndə nəyi nəzərdə tuturuq? Yəni, sadəcə forma 88 daxil edilən zaman vətəndaşın doğulduğu tarix göstərilir. Yəni, nə ad, nə soyad, nə də ki, digər məlumatlar, şəxsi məlumatlar yer almır. Xəstəliyin tarixi və müayinələr barədə məlumatlar verilir. Bütün bunlar da ona görədir ki, vətəndaşa əlillik təyinatı aparılan zaman şəffaflığa nail olunsun. Xəstəliyin vəziyyəti barədə tanış olan ekspert həkimlər tərəfindən sonda qiymətləndirmə aparılır. Əlillik qrupunun təyin olunub-olunmamasına dair qərar barədə məlumat, habelə əgər əlillik təyin olunmasından imtina verilibsə, bu imtinanın səbəbi də vətəndaşa elektron qaydada çatdırılır. Bəzən isə əlilliyin qiymətləndirilməsi zamanı göndərişin, yəni forma 88-in natamam tərtib olunduğu müəyyən edilir. Əlilliyin qiymətləndirilməsi zamanı qərarlar dövlət tibb müəssisəsinin rəsmiləşdirdiyi göndərişdə olan məlumatlara əsasən təyin edilir. Yəni, həmin göndərişdə qeyd edilmiş əsas diaqnozlar, əsas diaqnozun ağırlaşması və yanaşı xəstəliklər və eləcə də bu diaqnozları təsdiq edən obyektiv və köməkçi diaqnostik müayinələrin nəticələrinə əsaslanaraq yekun qərar qəbul edilir. Qərarın qəbul edilməsi zamanı bəzi hallarda qeyd edilmiş diaqnoz, köməkçi diaqnostik müayinələr vasitəsilə və yaxud da həkimlərin obyektiv müayinəsi ilə təsdiqlənmir və yaxud da tam əsaslandırılmır. Bu halda əlilliyin təyinatını aparmaq mümkün olmur və göndərişin natamam doldurulması barədə qərar verilir və göndərişi rəsmiləşdirilən tibb müəssisəsinə elektron qaydada göndərilir. Bəzi hallarda isə göndərişdə olan məlumatlardan aydın olur ki, xəstə tam kurs müalicəsini başa-axıra kimi almamışdır və bu hallarda isə əlavə müalicə ehtiyacının olması barədə qərar qəbul edilir. Göndərişdə qeyd edilmiş diaqnoz müayinələrlə təsdiqini tapmadıqda və ya həmin diaqnoz əlillik təyinatına əsas vermədikdə diaqnoz əlillik əlaməti təyin etməməsi barədə qərar verilərək tam o şəkildə imtina verilir. Qərarlar vətəndaşların şəxsin iştirakı olmadan aparıldığı üçün bəzi hallarda vətəndaşlar tərəfindən verilmiş qərarlar vətəndaşın obyektiv vəziyyətinə uyğun gəlməyə bilər. Yəni, qərar dövlət tibb müəssisəsinin göndərişində olan məlumatlar əsasına verilir. Narazı vətəndaşlarımız agentlik tərəfindən və agentliyin yerli bölmələri olan tibbi sosial ekspert komissiyaları tərəfindən qəbul edilir. Mütəxəssis həkimlər tərəfindən müayinə edilir. Vətəndaşın real vəziyyəti əlillik təyinə əsas verdiyi halda və bu vəziyyət təsdiq edən tibbi sənədlər mövcud olduğu halda komissiya tərəfindən vətəndaşın əlillik hüququ bərpa edilir, əlillik təyinatı aparılır. Əlillik qrupu təyin olunduğu halda vətəndaşa qanunvericilikdə nəzərdə tutulan qaydada əmək pensiyası və ya aylıq sosial müavinətin təqaüdün təyin olunması da proaktiv şəkildə elektron sistem üzərindən həyata keçirilir. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyindən aldığımız məlumata görə, bu ilin ötən dövründə artıq 45 minə yaxın şəxsə əlillik təyinatı aparılıb. Onlardan 31 mini təkrar həyata keçirilən əlillik təyinatlarıdır. Bu təkrar təyinatlar müddətli təyinatlar nəticəsində baş verən təyinatlardır. Nə səbəbdən bunlar müddətli təyin olunur? Çünki əlillik təyinatı ilə yanaşı həm dövlətin,
həm bizim agentliyin, həm vətəndaşın, həm istəyi, həm borcu ondan ibarətdir ki, bu vətəndaşın əmək qabiliyyətini mümkün dərəcədə bərpa eləmək, bu vətəndaşı cəmiyyətə yenidən inteqrasiya eləmək və onun üçün bu əllik təyinatı müəyyən müddətə təyin olunur. Çünki bu insanda reabilitasiya potensialı var. Və bu istiqamətdə də işlər aparılır ki, bu vətəndaşımızı yenə də əmək bazarına qaytara bilək, cəmiyyətə qaytara bilək, ailəsinə qaytara bilək, inteqrasiyasını təmin eləyək. Bu istiqamətdə də ciddi işlər görülür Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyi tərəfindən. Bildiyiniz kimi, son 2-3 ildə 12 rehabilitasiya müəssisəsi əsaslı təmir olunub və onların maddi texniki bazası yaxşılaşdırılıb. Mütəxəssis potensialı gücləndirilib və bu müəssisələr yüzlərlə, minlərlə əlli olan şəxslərin reabilitasiyası ilə məşğuldurlar. Reabilitasiya dedikdə biz həm burada tibbi reabilitasiyanı, peşəmək reabilitasiyasını, psixoloji-pedagoji reabilitasiyasını və habilitasiyasını nəzərdə tuturuq. Bu ilin sonuna biz yeni reabilitasiya məsələləri də istifadəyə verəcəyik. Bu, Qəbələ Uşaq Reabilitasiya Mərkəzidir və gələn ilin əvvəli yeni Şəmkirdə yenə də Uşaq Reabilitasiya Məsələsi istifadəyə veriləcək. Əlilliyin təyin olunmasına və yenidən təyin olunmasına çox ciddi fikir vermək lazımdır, diqqət vermək lazımdır. Bu, burada insanların taleyi var, insanların həyatı var. Bildiyimiz kimi, bu faktdır ki, əvvəllər müəyyən səbəblərdən, əlbəttə ki, müəyyən belə qeyri-qanuni yollarla müxtəlif insanlara əlillik təyin olunmuş. Burada bu insanları əlilliyin imtina olunmasını bir mən 3 kateqoriya bölərdim əsasən. O hansılar ki, bayaq qeyd etdik ki, hansısa bir qeyri-qanuni yollara əlilliyi almış insanlar. İkinci bir qrup əlilliyi olan şəxslər onlardır ki, imtina olunan əlilliyi olan şəxslər onlardır ki, onlar artıq rehabilitasiya olunublar və bunlardan artıq bunlara əlillik düşmür. Üçüncü bir qrup o əlilliyi olan insanlara aid etmək, digər kateqoriyadan o qalan insanları bu qrupa daxil etmək olar. Ancaq ki, burada əlbəttə ki, o sosial ədalət prinsipləri üstün tutulmalıdır. Birincisi, o birinci qrupda qeyd etdiyimiz əlillik təyin olunan şəxslərdə burada artıq cinayət məsuliyyəti var. Vətən müharibəsində yaralanmış hərbi qulluqçuların əlilliyinin qiymətləndirilməsi prosesi mülki vətəndaşlarla müqayisədə bir qədər fərqli həyata keçirilir. Qeyd etdiyimiz fərq sadəcə qazilərin işlərini daha da asanlaşdırmaq və tezləşdirmək üçün nəzərdə tutulub. Ötən dövrdə 2100 ədək vətən müharibəsi qazisinə əlillik təyinatı aparılıb. Vətən müharibəsi başlayan zaman ayın sentyabrın 27-sindən düz noyabrın 8-sinə kimi 2-ci Qarabağ döyüşlərində iştirak olmuşam. Özüm 10 il xidmətimdə hərbi qulluqçu olmuşam. Kəllə beyin travması, ayaq nahiyəsi və kürək nahiyəsinə çox sayılı qəlpə yarası alındığına görə, sinirlərim olmadığına görə yəni hərbi xidmətə yararsızam. Şəhadətləndirilmə uyğun olaraq təhvil verdim. Poliklinikadan form 8 alaraq icbari tibbi sığorta ilə onlayn şəkildə yəni, verildi. Tez bir zamanda 12 gün ərzində, 3 gün ərzində əlilliyim təyin olundu. İkinci qrup təyin olundu. Cənab Ali Başqamandan Sərəncamiyyə fərmanı ilə bir otaqlı mənzillə təmin olmuşam. Məişət sosial şəraitimi yaxşılaşdırılıb, pensiya alınan, təqaüdü alınan, yəni başqa heç bir şey istəmirəm, bir də Allahdan şəfa istəyirəm. Vətən müharibəsi iştirakçısıyam, xüsusi təyinatlarda xidmət eləmişəm. 7-si noyabrda Şuşa şəhərində yaralanmışam. Partlayış travması olub məndə. Yaralanma zamanı açıq kəllə beyin travması, beyin əzilməsi, pneumotoraks olmuşdu məndə, ağciyər plevra partlamışdı, fəqərəm sınmışdı. Ümumi, yəni ayaqlarım zədələnmişdi, yəni yeriyənmirdim tam şəkildə. Bir ay hospitalda mən yatdım və müayinələrdən keçdim, komissiyadan keçdim. Komissiyadan keçdikdən sonra şəhadətləndirdilər məni həkimlər, öz xəstəliyim görə şəhadətləndirildim və DOST mərkəzinə müraciət etdim. Binəqədi rayonunda olan DOST mərkəzi, harada qeydiyyatlıyam. Ora müraciət etdim. Orada Vitekin həkimi Nərminə xanım məni yoxladı, bir daha çəkilişlə yoxladılar. Şəhadətlənmə və sənədlərimi epikrizi götürdülər mənlə.
sənədləri doldurdular və göndərdilər bura, əlilliyin bərpa mərkəzinə və dedilər ki, 2 həftə ərzində sizə xəbər veriləcək əlilliyə görə. 2 həftə ərzində mənə telefon verdiyim əlaqə nömrəsində mesaj gəldi ki, sizə 2-ci qrup əlil 5 illik müddətində təyin olunub. Səfərbərliklə çağırılmışam, ehtiyatda olan gizir kimi iştirak eləmişəm, 6 oktyabr yaralanmışam, 2 ayağımda fəsad var idi, sol ayağım rabitəsilə açdılar, qəlpələr vardı, hələ bir 7-8 qəlpə var bu nahiyyəmdə. Sağ ayağımdakı dizdən aşağı hissiyyət yoxdur, bütün oynaqlardakı hamısı bot qayq olunub, yəni belə şuruqlarla dondurulub. Ən axırıncı əməliyyatımda yaxınlaşdım papanikosta, orada şəhadətləndirmə aldım. Elə ki, mənə də əlilliklə bağlı müraciətim elektron vasitəsilə həyata keçirildi və yaxın bir vaxtda belə deyək də, təsdiqləndi ki, siz ikinci qrup təhkim olunub. İlkin olaraq bizim yerli tibbi sosial ekspert komissiyaları tərəfindən ətraflı əyani müayinə edilirlər və onlarda əlilliyə əsas olduğu təqdirdə icbari tibbi sığorta ilə əlaqəli şəkildə həmin qazilərimizin adına forma 88 rəsmiləşdirilərək əlillik üçün müraciət edilir. Bu əlillik müraciəti artıq ondan sonra onlayn qaydada bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əlillik alt sisteminə daxil olduqdan sonra onlayn qaydada o qazimizin işinə baxılaraq müvafiq qərarlar qəbul edilmiş olur. Nazirlər Kabinetinin 7 saylı qərarı ilə xüsusi komissiya yaradıldı və bu komissiya müştərək komissiyadır. Bura həm Səhiyyə Nazirliyinin, həm İcbari Tibbi Sığorta Agentliyinin, həm Müdafiə Nazirliyinin, həm Əmək Axilinin Sosial Müdafiə Nazirliyinin əməkdaşları daxildir və bu komissiya qaziləri gözlətməmək üçün, qazilərin bu proses, sənədləşmə prosesini daha da asanlaşdırmaq üçün evlərində və müalicə olduqları xəstəxanalarda ziyarət etdilər. Əlillik statusu almış vətəndaşlar o şəxslər hesab olunur ki, onların sağlamlıq imkanları məhduddur və artıq əmək fəaliyyətini qismən də olsa itirib. Sosial islahatların əsas hədəflərindən biri isə haqqı olanlara əlillik təyinatı aparılması və onların məişət şəraitini yaxşılaşdırmaq məqsədi ilə bir sıra ödənişlərin həyata keçirilməsidir. Qeyd edim ki, əlillik təyinatından dərhal sonra proaktiv qaydada olmaqla həmin şəxslərə elektron sistem üzərindən müvafiq sosial ödənişlər təyin edilir. Həmçinin əlillik təyinatı aparılan müharibə əlillərinin, gözdən əlilliyi olan şəxslərin mənzillə və fərdi evlə təminatı da həyata keçirilir. Müharibə əlillərinə dövlət büdcəsi hesabına minik avtomobilləri verilir. Bütün ölkələrdə olduğu kimi sivil qaydada bizdə də elektron xidmətdən geniş istifadə olunur. Elə sıravi vətəndaşdan tutmuş digər vətəndaşlara kimi. Ona görə də mən elə düşünürəm ki, bu elə ən yaxşı yoludur ki, belə deyək ki, o müvafiq orqanlarda çalışan insanlarla vətəndaş arasındakı müəyyən təmaslar aradan götürüləndə istər istəməz orada şəffaflığa da inam artmış olur. Mən düşünürəm ki, bu daha uyğun xidmət növüdür. Bu dövlət tərəfindən insanlara yaradılmış bir şəraitdir ki, onların həm hüquqları pozulmasın, həm də öz haqlarını almış olsunlar. O insanlara ki, onların əmək qabiliyyətini itiriblər, kiməsə ehtiyacı var, yəni onların gündəlik tələbatları ödənməlidir və dövlət də bunu nəzərə alaraq öz vətəndaşlarına qayğı göstərmək məqsədi ilə insanlara əlillik dərəcəsi ilə bağlı təqaüdlər təyin edirlər. İstər əlilliklə bağlı, xəstəliklə bağlı, istərsə də yaşı çatmış insanlara təqaüd tam şəffaf və ədalətli şəkildə olmalıdır. Birinci növbədə insanların öz vicdan məsələsi var burada. Yəni, insanlar öz haqqı olanı tələb etməlidirlər. Əlilliyin qiymətləndirilməsi üçün nəzərdə tutulan əlillik alt sisteminin funksional imkanları inteqrasiya dairəsi xeyli genişləndirilib. Əlillik alt sistemində son aylarda 20-dən çox təkmilləşdirmə işi aparılmaqla hərbi həkim ekspertizası və tibbi şəhadətləndirilmə adlı yeni alt sistemdə tətbiq edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vətəndaşlara göstərilən xidmətlərin keyfiyyətinin artırılması,
çevik idarə etmənin təmin edilməsi məqsədilə vətəndaşlara göstərən xidmətlərin elektronlaşması istiqamətində daim işlər həyata keçirir. 50 şalt sisteminin yaradılması da bu səpkidən olan proqram təminatlarından biri idi. Ənənəvi proseslərə baxsaq, 50 şalt sisteminin qiymətləndirilməsi kağız üzərində həyata keçirilirdi. Bu qiymətləndirmə də öz növbəsində vətəndaşlar arasında əlilliyin qiymətləndirilməsində obyektiv və ya subyektiv narazılıqların yaranmasına gətirib çıxarırdı. Vətəndaşlar tərəfindən olduqca küllü miqdarda əlavə sənədlərin, arayışların tələb olunması nəticə etibarilə nazirlik olaraq həmin bu sistemin yaradılmasına labüd etdi. İlk başda 2014-cü ildə yaradılan zaman sistemə məlumatların daxil edilməsi həyata keçirildi. Bu daxil etmə prosesləri yekunlaşdırdıqdan sonra qiymətləndirilmə prosesinin şəffaflığının artırılması təmin edildi. Düzdür, 2016-cı ildən 2021-ci ilə qədər 7 il müddət keçmişdir. Hazırda qiymətləndirmə prosesi olduqca, yəni maksimum şəffaf şəkildə həyata keçirilməsi üzərində işlər həyata keçirilir. Bildiyiniz kimi, hərbiçilər üzrə və xüsus rütbəli şəxslər üzrə əlilliyin qiymətləndirilməsi zamanı hərbi şəhadətnamələrə ehtiyac duyulur. Bu da əvvəllər bu məlumatların toplanması da əli ilə həyata keçirilirdi. Yəni, şəxs gedirdi, səhiyyə müəssisələrində müalicə-müayinə olunurdu, oradan hərbi şəhadətnamə əldə edirdi və hərbi şəhadətnaməni gətirib tibb müəssisəsinə təqdim edirdi. Artıq tibb müəssisəsi həmin şəhadətnamə əsasında şəxsi yenidən forma 88 formalaşdırırdı. Artıq biz bu ənənəvi metodun üzərindən belə deyək, gedərək həmin sistemin də elektronlaşdırılmasını həyata keçirdik və hərbi həkim ekspertizası və şəhadətləndirilməsi alt sistemini yaratdıq. İndi yenə həmin xüsusi tibb müəssisələrində hərbicilərimizin və digər xüsusi rütbəli şəxslərimizin müayinəsi, müalicəsi həyata keçirilərkən məlumatlar hərbi şəhadətləndirmə sisteminə daxil edilir və həmin alt sistemlə 52 alt sistemi qarşılıqlı inteqrasiya şəraitində işləyir. Forma 88 formalaşdırılan zaman həmin məlumatlar, şəhadətnamə məlumatları artıq əli ilə deyil, avtomatik olaraq sistemdən əldə edilir. Qeyd edim ki, əlilliyin müəyyən olunması üçün yeni meyarlar müəyyənləşdirilib. Əlilliyin qiymətləndirilməsi şəxsin özünə qulluq, sərbəst hərəkət etmə, istiqamət seçmə, ünsiyyət, davranışına nəzarət etmə, öyrənmə və əmək fəaliyyəti üzrə insanın həyat fəaliyyətinin 7 əsas kateqoriyasının məhdudlaşma dərəcəsi əsas götürülməklə aparılacaq. Yeni qanun növbəti il iyun ayının 1-də qüvvəyə minəcək. Bugün dövlət tərəfindən həyata keçirilən siyasət və yeni qanunvericilik bazasının yaradılmasının əsas məqsədi məhz həmin o ünvanlılığı və sosial ədaləti təmin etməkdir. Ona verilməli ola bilən əlavə müavinət başqasına verilir, hansı ki əlilliyi yoxdur. Yəni bütün bunların qarşısını almaqdan ötürü bugün əlbəttə çox işlər görülür. Əvvəl qruplar olub əlilliklə, indi onların müəyyən insan orqanizminin funksionallığının dəyişməsi, məhdudlaşdırılması faizi ilə müəyyən edilməsi, eyni zamanda digər meyarların müəyyən olunması ilə nəticələnən bu qanun dəyişikliyi sonunda həmin bu meyarların sayının artması, insanların əlilliyinin müəyyən olunması zamanı qarşıya çıxan əsassız problemlərin aradan qaldırılmasına xidmət edir. Bütün bu xoşa gəlməz halların, sui istifadələrin qarşısını almaq üçün yeganə yolu elektronlaşdırmadır. Bugün bizdə elektronlaşdırma istiqamətində böyük işlər görülür və bugün Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi səviyyəsində mən deyərdim ki, elektronlaşma səviyyəsinə görə indi bizim daimi işlədiyimiz ola bilər nazirliklərdir. Yəni biz hər gün, hər dəfə görüşən zaman daha çox onların fəaliyyətinin elektronlaşmasını görürük. Yəni bu sevindiricidir. Bugün demək olar ki, bütün xidmətlər, sosial müavinətlər elektronlaşdırılıb. Yəni bütün bunların səbəbi təkcə insanların həmin bu gündəli həyatında onların ən çox maraqlandıran sosial cəhətdən həssas əhali qrupunun istəyi nədir? Yəni onların doğrudan da ehtiyacı olduğu sosial müavinətləri almaq. Dövlət də bunu edir. Yenə də qeyd etmək istəyirəm, bu cür bugün uğurlu olaraq quruculuq işləri gördüyümüz bir dövrdə biz sosial siyasətimizi davamlı olaraq inkişaf etdiririk. Obyektivdə çatdıracaqlarımız bu qədər idi. Növbəti buraxılışlarda görüşənə qədər.